Quba şəhərində Türkiyə-Azərbaycan Qardaşlıq Parkının inşasına başlanılıb. Şəhərin mərkəzində Əliqulu Nərmanov küçəsində inşa edilən parkın sahəsi 2000 kvadrat metrdir. Layihə əsasən park iki hissəyə ayrılacaq. Parkın bir hissəsində Azərbaycan, digər hissəsində isə Türkiyə güşəsi yaradılacaq. Ümumilikdə isə park Türkiyə-Azərbaycan qardaşlığını özündə təcəssüm etdirəcək. Park ərazisində xüsusi lövhələrin inşası nəzərdə tutulub. Bu lövhələrdə ümummilli lider Heydər Əliyev, Türkiyə Cumhuriyyətinin prezidenti Rəcəb Tayyib Ərdoğan və ölkə başçısı İlham Əliyevin kəlamları yazılacaq. Bu park Türkiyə-Azərbaycan qardaşlığı konsepsiyası üzrə layihələndirilib və gedişatında inşa olunacaq. Parkın adı da elə bundan əvvəl qeyd etdiyim kimi Türkiyə-Azərbaycan Qardaşlıq Parkı adlandırılacaq. Parkda Türkiyə-Azərbaycan əlaqələrinin, qardaşlığının, birliyinin nümayiş etdirmək fikrindəyik. Layihədə bu öz yerini göstəribdir. Lövhələr də olacaq. Bu divarda indi gördüyünüz kimi işlər gedir. Həmin bu lövhələrdə Heydər Əliyevin, lider Heydər Əliyevin, Rəcəb Tayyib Ərdoğanın, Mustafa Kemal Atatürk'ün, İlham Əliyevin Türkiyə-Azərbaycan qardaşlığı üzrə və münasibətlərini bildirən kəlamlar istifadə olunacaq, yazılacaq. Parkın mərkəzində isə Azərbaycan-Türkiyə qardaşlığını simvolizə edən abidə ucaldılacaq. Abidənin müəllifi heykəltəraş Xəlil Təhməzovdur. Bu qardaşlıq parkında ucalan bir abidəni çalışarım ki, mən yaratım. Simvolik bir rəmz daşıyacaq. Türkiyə Azərbaycanın iki əlində palıd budağının kök atması, palıd ağacının kök atması. Belə bir simvolik şey olacaq, rəmz olacaq. O da bizim qardaşlığımızın əbədiyyətini əks etdirəcək. Parkın mərkəzində olacaq da? Bəli, bəli. O parkın mərkəzində olacaq. Ucalığı da 4 metr ucalığında olacaq. Qeyd edək ki, bugün rayon rəhbərliyi parkın tikintisi ilə tanış olub. Rayon icra başçısına tikinti işləri haqqında məlumat verilib. Bildirilib ki, qardaşlıq parkının tikintisi may ayının 10-una dək başa çatdırılacaq. Ümummilli lider Heydər Əliyevin doğum günü parkın açılışı nəzərdə tutulub.